kurumlar arasında kəskin informasiya bərabərsizliyi var və bu davam edir. Dövlət qurumlarının onlayn şəffaflıq vəziyyəti, problemlər və perspektivlər mövzusunda dəyərli masa keçirilib. Tədbir avqustun 6-sında internet forumu və multimedia mərkəzinin təşkilatçılığıyla baş tutub. Azərbaycan internet forumunun prezidenti Osman Gönül çıxışında bildirib ki, dövlət qurumlarında informasiya kasıblığı var. Əmək haqqlarına bağlı, tenderlər, müsabiqələr, dövlət proqramları, dövlət satılanmaları, dövlət qurumunun normativ aktlarının layihələri, o belə şeylər yoxdur. Və yaxud da bu normativ aktın özü, məsələn, yeri gəlmişkən deyib, İndi təhsil nazirliyimə tərəflədim, yaxşı yerə çıxıbdı. Amma indi bir də görürsünüz, mənimdən informat qanun ləğvi deyil gündəmdən. İnformat qanun ləğvi ilə bağlı əmri axtarın təhsil nazirliyinin sakini yox. Güney Qafqaz Söz Azadlığı Şəbəkəsinin sədri Azər Əsəd çıxışında nazirlərin niyə sosial şəbəkələrdən istifadə etməməsi haqqında danışıb. Bildiyiniz nazirlərdən tutaq ki, tələb etsək ki, siz Facebookda olun, Twitterdə olun, açığını deyin ki, bizim cəmiyyət tələbinə hazır deyil. Siz niyə? Keçən il çox hörmətli məmurlarımızdan biri, yüksək vəzifəli məmurlardan biri Facebooka gəldi, öz hesabını açdı, indi bilmirəm, o özü idarə edir, ya kimsə idarə edirdi. Siz təsəvvür edirsinizmi ki, nə qədər ona söyüşlər yazdılar, küçə səviyyəsində müraciətlər oldu. Yəni aşağılayıcı, belə deyək ki, həddini bilməyən adamların müraciətləri oldu və o adam da götürüb hesabı bağlamalı oldu. Yəni bizim cəmiyyət hələ ki, buna hazır deyil. Mən düşünürəm ki, biz tələb etməyik ki, nazirlərimiz Twitter olar, bəli, Twitterdə haradasa, indi cənab prezidenti bilirsiniz ki, çox məşğul, çox aktiv bir hesabı var və oradan paylaşımlar edilir üç dildə, rus, ingilis və Azərbaycan dillərində. Amma tutaq ki, Facebookda bunları tələb etsək ki, siz de gəlin, lütfən burada o suallara cavab edin, məncə yanlış. Amma qurumun özünün o sosial şəbəkələrə inteqrasiya edilməsi bu vacibdir. Yox, indi sərbəst şəbəkə, yəni burada ola da belələ, belə bir sənədlər bizə də buraya gəlirlər, sizə tam gətirsən də bizdir. Dövlət məmur bizdən daha çox tam gətirməlidir, de gəlsinlər. Yəni əlbəttə ki, biz onlar yol verilməz təhkir filan, yəni bu yəni bu mexanizmlərdə işə salınmalıdır. Amma məncə, bilirsiniz, yəni sosial media, sosial şəbəkə o zaman gözəldir ki, orada gərək olan adamlar olsun. Onlar gəlsin ki, onu gözəlləşsin və insanlar ən uzanını çatsınlar. Tədbir iştirakçılarından media hüququ üzrə ekspert Ələsgər Məmmədli qurumların onlayn şəffaflığında olan çatışmamazlıqdan danışıb. Bir çox ölkələrdə bu prosesi çox uzun müddətdir. Həm qanun qəbul olmamışdan öncə başladığı bir prosesdir. Müşahidə etmişəm. İnfrastruktur tam hazır olandan sonra qanun qüvvəyə minər və 100% olmasa da 90% işləyir. İndiki hal 10 ildir qanun qüvvədədir, hələ də işləmə vəziyyəti çətin durumdadır. İkinci önəmli məqam birbaşa onlayn şəffaflığa aid olmasa da yenə də buna çox aiddir. Bu da son 3 ayda mən özümü şəxsən bir neçə dövlət qurumuna göndərdim elektron sorğuların heç birinə cavab gəlmədi. Elektron müraciət eləmişəm təhsil nazirinə diplomun tanınması ilə bağlı 3 ay gözləyirəm. Poçtanın hekayəsindəki kimi hər gün açıdan yeri bəlkə cavab gəldi. Yoxdur. Mən bir məsələni diqqətinizə çatdım. Bu çox vacib məqam. Ümumi götürəndə proses nədənsə qeyd elədiniz burada siz. Bu inteqrasiya prosesi çox zəif gedir. Məsələn, keçən 2013-cü seçkiləri, qabaqdan 3 həftə sonra seçkilərdir, ona görə bu məsələ qorxuluyor da. 2013-cü ildə Dövlət Statistika Komitəsi 18 yaşından yuxarı əhalisinin sayını elan edəndən sonra MSK-da 18 yaşından yuxarı əhalisi arasında 1 milyon 600 min fərq çıxdı. Və bu gün hələ bu fərq var. Və bu 1 milyon 600 min, biz elektron sistemə keçmişiksə, hər kəsə elektron identifikasiya kodu vermişiksə, elektron registr aparmışıksa, nəyə görə MSK ilə statistikanın arasında 1 milyon 600 min fərq var? 1 milyon 600 min seçkiyə qatılan insanlar 42% verir. Yəni, belə böyük fərqləri biz gerek izah edirlər. Mən ATT-in hesabatına baxıram, orada statistikaya hesabatda sorğu verirlər ki, nəyə görə bu fərq var? Cavabı əsaslandıra bilmir. Nəyə görə ki, qurum arasında 1 milyon 600 min fərq var, insan sahibi. Söhbət hansı əşyadan gedir, söhbət vətəndaşdan gedir, hüququnu icra edəcək vətəndaşdan. Tədbirdə Ombudsman Aparatının əməkdaşı və nazirliklərin nümayəndələri də iştirak edib.